filandır. Qalmışam bunlarla küçələrdə. Bir gün o qapıda, bir gün bu qapıda kirayə. Atalarım müharibə vetnanında 50 55 manat pul alır. Sonra 3 ayda bizə 234 manat dövlət sosial yardım yazır. Onu da verirəm kirayə. Və nətər olur? Dövlətdə dedilər ki, sosial evlər tikilir, imkansız kasıb ailələrə veriləcək də bu sosial evlər. Niyə? Yəni, o dövlətimiz ondan bir dənə otaq verə bilmir. Mən demirəm ki, mənə xaricdə villalar alın verin, nə bilim, öz villalarınızdan alın verin mənə. Bir dənə otaq verə bilmirlər. Bunlar padval versinlər, mən bu uşaqlarla gedim, yaşayım da. Xanım, siz bununla bağlı harasa müraciət eləmişsiniz? Mən bütün dövlət orqanlarına müraciət eləmişəm. Hara gedirəm, oyuncaq kimi ələ salırlar adamı. Şey baxırlar da, yuxarıdan aşağı, əskik-əskik baxırlar adama. Yola salırlar, şey, baxır, yol, şey eləyir də, necə deyim, gülə-gülə. Hə, çıx get, şun dalıca da, bax, demək istəyir ki, yəni ki, baxmırıq da buna. Özə deyirlər ki, şeydir, İlham Əliyev deyib ki, veteran ailələrinə, şəhid ailələrinə, veteran ailələrinə yaxşı davranır. Atalar da müharibə veteranıdır, 55 manat pul alır. 55 manat pulla uşaq saxlamaq olar. Mən onda ömrümün axırına qədər belə çıxır ki, mən kirayələrdə qalım. Sabah bu uşaq mənə deməyəcək ki, ay ana, mən kirayədə bizi saxlayırsam, quşların, böcüklərin, tarakanların içində. Mən 3 dənə uşaq gedim, üçü də bir ildə gedəcəklər də, əskər, 300-dürlər. Bu uşaq sabah necə gedəcək vətənin borcunu verməyə? Kirayədən gedəcək. Mən də ömrümün axırına qədər kirayələrdə qalmalıyam da. Mən nətər ev alacaq, biləcəm ki, tibb işçiydim, 150 manat maaş alırdım. Onunla mən nə edəyəm? İstəyirəm belə... Sosial yardım alırdınız, xanım? Yox, son 3 ayda veriblər bu uşaqlara. Bu uşaqlara anadan olanda dövlət tərəfindən heç bir dəstək almadığıma görə evimi 22.500-ə satdım. Uşaqların süni yeməklərinə 300 uşaqdır da, özünüz bilirsiniz, 300 uşağın xərci nə qədərdir. Uşaqların bu yaşa qədər, 4 ilə qədər onu yedizdirmişəm, 3 ayda bizə sosial müavinət verirlər. Bunların pampersləri, süni yeməkləri. Ancaq o 22 min manata evimi satmışam, o yoxlana da bilər ki... Eviniz var idi? Bəli, 2014-cü ildə, uşaqlar anadan olanda 2014-cü ildə evi satmışam, evi də yoxlana bilər ki, neçənci ildə satılıb. Niyə satdınız evi? Ay xanım, bəs hardan alın, uşaqlar acından ölür. Süni yeməyin biri 30 manata, 25 manata, hardan alın verim? Dövlət heç sizə yardım etməli? Dövlət bu uşaqlar anadan olanda 20 qəpiyinəsi... yemək versinlər. Xanım, dəfələrlə yazdım, dəfələrlə yazdım. Evi satıb pampersə uşaq yeməyinə vermək nə dərəcədə doğrudur? Xanım, eləmədi də, dövlət bizə kömək eləmədi. Prezident aparatının qarşısına niyə gəlmişsiniz? Mən özü o məqsədlə gəlmişəm ki, mən də özümü yandırıram. Çıxıram deyirəm ki, bezmişəm də, mən 4 uşağımdan da qalmışam beləndir ki, mən nə edim? Mən 4 uşaq anası özümü öldürmək dərəcəsinə çatmışam. Nə edim bəs mən? Əvvəllər müraciət etmişsiniz prezidentə. Milyon dəfə müraciət eləmişəm. Və kimə müraciət etmişsiniz? Heçinə, bura gəlmişəm, müraciət eləmişəm, burada əlim əlim deyə birini otuzdurublar, yalandan bu boyda kişidir. Satanı lağa qoyur, əlini alır şeyi, telefonu, deyir ki, filan kəs icriyə zəng vurur ki, filan kəs bir topuş qadın gəlibdir bura, bunu qəbul eləyin, nəmnə olub. Aynen. Elə görsən, nə mədəniyyətsizlikdir bu. Mən gəlmişəm bura problemimi danışmaq. Sən nə də telefonu qoymuşsan qulağın dibinə, deyirsən bura bir topuş qadın gəlibdir, problemi şeydir. Mən bura məzələnməyə gəlməmişəm, mən haqqımı tələb eləməyə gəlmişəm bura. Nə danışırsınız siz? Mən biz rayonda olan əvvəli, mən tibb şeyində işləyirdim də, xəstəxanada tibb bacısı işləyirdim. Mərkəzi xəstəxananın, Salyan Mərkəzi xəstəxanasının açılışına gələndə İlham Əliyevlə Mehriban xanım. 3 gün qabaqdan dedilər ki, kim ona etirazını bildirsə, çıxsa bir ərizə versə, Mehriban xanıma bir söz desə, İlham Əliyevə bir söz desə, onu tutacaq, atacaq şeyə, içəriyə. İşindən də azad olunacaq həmin adam. Bəs yaxşı, özünüz ay qıraqda oturan məmurlar. Dərdimizlə maraqlanmırsınız, hə? Ay yuxarıda oturanlar. Qoymursunuz prezidentə də heç olmasa hardasa yaxınlaşaq, sözümüzü çatdıraq, hə? Bəs biz dərdimizi kimə deyək? Mən gedim şeyə Erdoğana deyim, yoxsa Putinə deyim dərdimi? Kimə deyim mən dərdimi? Kimə deyim də mən dərdimi? Mən dərdimi kimə deyim? Mən pis vəziyyətdəyim, özümü öldürmək, 4 uşağın anası özünü yandırır, öldürmək dərəcəsinə çatıb. Bu necə dövlətdir? Yəni bir dənə burada padval da verənmirlər ki, bir dənə otaq mən gedim yaşayım orada. Hara gedirəm? Şeyin, Novruz bu baş nazirin köməkçisi, Hacıbala müəllimin köməkçisiylə danışıram. Hacıbala müəllimin özünü görmürəm, köməkçisi ilə danışdım ki, mənim vəziyyətim pisdir də, mənim Hacıbala müəllim baş nazirə mənim vəziyyətimi çatdırsın. Dedi, biz elə şeylərə baxmırıq. Bəs bunlar nə işinə baxırlar? Nə işinə baxırlar? Adil Əliyevin köməkçisinə səhv vurdum ki, uşaqlara görə, necə deyim, maraqlansınlar, bizim lazımi yerlərə səsimizi çatdırsın. O da dedi ki, Adil Əliyev yardım işlərinə zadına baxmır. Və mənim başım çıxmır. Bunlar elə oturublar ancaq özləri də, dövlətin büdcəsini yeyib talamağa, öz atların, maşınların gücləndirməyə, villaların gücləndirməyə. Mən Londondan belə evlər alıblar. Yəni, bu Londondan belə evlər alan bu məmurlar mənə bir dənə padval qıymırlar, mən uşaqlarımla gedim yaşayayım orada. Niyə görə 300 anasıyam mən? Niyə görə bir gün o qapıda qalıram, deyirlər uşaqların səs eləyir, çıxardırlar. Bir gün bu qapıda qalıram, deyirlər uşaqların səs eləyir, çıxar. Niyə mənə dövlət 300 uşağa görə mənə himayə göstərmədi? Hər bir halda özünü yandırmaq çıxış yolu deyil.
Xanım, bəs nə edim? Baxmırlar mənə. Mən bu cür boğaza yığılmışam. Mənim də itirəcək heç nəyim yoxdur. Mənim bir 4 uşağım, bir özüm var da, mənim itirəcək heç nəyim yoxdur. Nə edirəm? Heç dövlət mənə baxmırsa. Mən uşaqlarıma qayğı göstərmirsəm, mən küçələrdə qalmışamsa, elə ölüm də. Nə edirəm də yaşayıram ki mən? Bura qəbulə girməyə düşünürsünüzmü? Nəyə görə gəlmisiniz prezident aparatının qarşısına? Prezident aparatının qabağına gəlmişəm ki, dəfələrlə bura gəlmişəm, mənim işimə baxılmayıbdı. Mən üçün hər yerdən atqaz eləyirəm. Bütün dövlət idarələrindən atqaz eləyirəm. Heç kim baxmır adamın işinə. Bəs prezidentimiz niyə 30 durub bunları vəzifədə kresloda oturublar? 30 durub ki, bunları mənim kimi insanların vəziyyətini çiçək eləsinlər də, düzənləsinlər, düzənə qoysunlar. Mənim kimi uşaqların beləncə az təminatlı ailələrə, küçələrdə qalmışlara köməklik eləsinlər. İndi ki, bunlar bizə köməklik eləmir. Niyə oturublar vəzifədə? Niyə oturublar da? Mənim başım çıxmır. Havayı maaşlarlar, bir yandan dövlətin büdcəsini talayırlar. Niyə oturublar bunlar vəzifədə? Xaç uşaqlarım. Bəxər. Mən belə şey eləməmişəm. Mən, bax, mən... Xanım, bir dəqiqə, xanım, bir dəqiqə qulaq asın. Öncə müraciət edin, müraciət bərabər, müraciət edin. Biz sizin müraciətin cavabını gözləyək. Mən yandıracam özümü. Ay xanım, heç şey eləmir. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.